Fransa'dan silah ve hərbi texnikanın tədarükü Ermənistanda revanşizmin güclənməsinə, regionda gərginin artmasına xidmət göstərir. Görünən odur ki, regionda sülhün bərqərar olması rəsmi Parisin maraqlarına xidmət etmir. Bu ölkə Ermənistan vasitəsilə Cənubi Qafqazda geosiyasi təsir imkanlarını artırmağa, bölgədə baş verən proseslərin məcrasını dəyişməyə çalışsa da buna nail ola bilməyəcək. Fransa Afrikadan olduğu kimi Cənubi Qafqazdan da qovulacaq. Müxtəlif beynəlxalq təşkilatlarda Azərbaycana qarşı qaralama kampaniyası aparan Fransa, Ermənistanı silahlandırmaqla Azərbaycana qarşı açıq düşmənçilik siyasəti aparır. Artıq Fransanın ermənipərəs və anti-Azərbaycan siyasət yürütməsi səbəbindən Paris və Bakı arasındakı münasibətlər də faktik olaraq dondurulmuş vəziyyətdədir. Regionda baş verən proseslərdən kənar qalan Fransanın Ermənistanı silahlandırması, heç şübhəsiz ki, Parisin regionda qüvvələr nisbətini süni şəkildə dəyişdirməklə, İrəvan üzərindən Cənubi Qafqazdakı proseslərə təsir göstərmək niyyəti güddüyünü göstərir. Fransanın Ermənistana silah satmasının hansı iqtisadi tərəfləri var? Çünki bəllidir ki, Ermənistanın hərbi büdcəsi imkan vermir ki, o Fransanın bahalı silahlarını alsın, bahalı silahları ilə ordunu təchiz etsin. Deməli, burada da artıq Ermənistanın Fransanın vasalına çevrilməsinə və Fransanın Ermənistanın suverenliyinə məhdud qoymasından danışa bilərik. Ermənistanın yürütdüyü xarici siyasət və ölkənin böyük güclərin əlində alətə çevrilməsi onun gələcəyini ciddi təhdid altına salır. Artıq regiondakı güclər də Ermənistana qarşı yönəlib. Çünki bu qüvvələr Fransanın Ermənistanın vasitəsilə regiona soxulmaq istəyindən xəbərdardılar. Təsadüfi deyil ki, bir neçə gün öncə Rusiyanın əsas dövlət xəbər agentlikləri RIA Novosti və TASS eyni vaxtda yaydığı bəyanatlarda Rusiya və Ermənistan arasındakı münasibətlərin heç olmadığı qədər kəskinləşdiyini, Qərbin Ermənistanı Ukraynaya çevirməyə çalışdığı qeyd olunub. Artıq Fransa Ermənistanla bir yerdə yeni mərhələyə öz münasibətlərində qədəm qoymaqdadırlar və bu hərbi texnikə əməkdaşlıqdır. Təsəvvür edin, Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının üzvü, Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatına rəqib olan NATO-nun ölkələrindən biri ilə bu istiqamətdə əməkdaşlıq edir. Rusiyanın hərbi siyasi müttəfiqi və gümrü bazasının yerləşdiyi ölkə bunu hansı cürətlə edir? Ekspertlər hesab edir ki, Paşinyan hakimiyyətinin artıq bir neçə müddətdir ki, qərbi regiona gətirmək cəhdləri nə Rusiya, nə də İran üçün qəbul ediləndi. Ermənistan artıq regionun barıt çəlləyinə çevrilib. Bu baxımdan da gedişatın belə davam edəcəyi təqdirdə Suriya və Ukraynada yaşananlar Ermənistanda da təkrarlana bilər. Pərvin Muradzadə, ATV Xəbər.